Fevral ayı bürç prognozunu təqdim edirik. Qoç. Uzun müddətdir davam edən bu problem bu ay həll edilə bilər. Əvvəlcə fəaliyyətdən danışaq, bu ay iş cəbhəsində dalğalı bir vəziyyət olacaq. Səbrlə işləməyiniz tövsiyə olunur. Əgər işləsəniz, ayın əvvəlində iş yükü daha çox olacaq. Həm də yaşlılarınızın münasibəti sizə qarşı çox sərt olacaq. Qoçların ailəvi nümayəndələrinin bütün yolları evə, bir-birinə can deyib, can eşitdikləri isti yuvaya aparır. Bu bürc altında doğulanlar, böyük şəhərdə əsl məhəbbət, ailə serialı üçün ideal obyektdir. Subaylar vəziyyəti ailəvi dostları ilə müzakirə edib, onların məsləhətlərini dinləməlidirlər. Amma o da var ki, hər bir həqiqət təcrübədə sınaqdan çıxır. Əgər şək edirsinizsə, mütləq yoxlamalısınız. İşdə nəhayət sakitlikdir. İstənilən halda siz kariyera pillələri ilə irəliləmək üçün yaranmış əlverişli məqamdan istifadə edirsiniz. Sabit maliyyə durumunuz əzizlərinizi hədiyyə yağışına tutmağa imkan verir. Bu ay sizin üçün çox uğurlu olacaq. Buna görə də maliyyə sahəsində sizi tam rifah gözləyir. İşdə yeni perspektivlər açılacaq və sadəcə uğurlu fürsət axtarırsınızsa, o zaman maraqlı bir təklif gözləyin. Bu ay qoçlar üçün çətin dövr olacaq. İşlər başqa sahədə yeni layihələrə görə dayanacaq. Səfərlər sizdən asılı olmayan səbəblərdən alınmayacaq. Yaxşı olar ki, fevralda bütün fəallığınızı planlaşdırmaya verəsiniz. Bu sahədə əngəl olmayacaq. Böyük alış-veriş etməkdən çəkinməyin. Fevral alış-veriş üçün ən yaxşı aydır. Bu tip vəziyyətdə özünüzü sakitləşdirə və bir çox problemdən qaça bilərsiniz. İş adamları üçün bu zamanın qarışıq olması ehtimalı var. Bu dövrdə çox mübarizə aparmaq məcburiyyətində qala bilərsiniz. Fevral sizin üçün qeyri-adi ay olacaq. Siz özünüzü qalib hiss edəcəksiniz. Ola bilsin ki, ayın əvvəllərində sizdən böyük risk tələb olunacaq, amma gördüyünüz işdən və nəticədən çox razı qalacaqsınız. Qarşıya qoyulmuş məqsədə nail olmaq üçün çox əziyyət çəkmişsiniz. Odur ki, seçilmək vaxtı gəlib. Bunun xaricində sıxılmış iş məsələləri ilə bağlı narahatlığınız da çox arta bilər. Şəxsi həyat haqqında danışmaq, daxili məsələlərdə qərar qəbul edərkən duyğusal olmaqdan çəkinin. Maddi vəziyyətiniz yaxşı olacaq. Böyük bir problem olmayacaq. Sağlamlığınıza gəlincə bu ay kiçik problemlər ola bilər. Buğa. İş barədə danışarkən bu ay çox çalışmanız tövsiyə olunur. Bir iş görürsənsə, ofisdəki rəqabət əhəmiyyətli dərəcədə arta bilər. Bu zaman xırda bir səhv belə sizə düşə bilər. Digər tərəfdən iş adamları mənfəət əldə etmək üçün bir çox fürsət əldə edəcəklər. İşinizi böyütmək istəyirsinizsə, bu müddətdə böyük bir şansınız var. İqtisadi cəbhədə bu dəfə qarışıq olmağınız gözlənilir. Buğalar kimi dinləməyi yəqin ki, heç kim bacarmır. Belə bir canyanan həm söhbətlə, hətta ən xoşa gəlməz xəbərlər də daha yüngül təsir bağışlayır. İslah olunmaz xudbinlər bu ay yalnız əylənmək istəyirlər. Lakin tənha xanımların ömür gün yoldaşlarına rast gəlmək şansı yüksəkdir. Canını işə qoyanlar zəhmətlərinin nə vaxtsa qiymətləndiriləcəyinə ümidlərini itirdikləri halda, rəhbərlik onların əməyini qiymətləndirəcək və vəzifələrini artıracaqdır. Buğalar kiçik maliyyə çətinlikləri ilə qarşılaşacaqlar. Borçlarınızı ödəməli ola bilərsiniz. Ancaq narahat olmayın, astroloqlar büdcənizi diqqətlə planlaşdırmağınızı tövsiyə edirlər. Bunun sayəsində pul çuxurundan xilas ola biləcəksiniz. Yaxşı perspektivlər gətirən yeni layihələrdən qorxmayın. Ürəyiniz fərəhlə dolub daşacaqdır. Amma daha çox və daha əzmlə işləmək lazım gələcəkdir ki, bu da sizi əsla qorxutmur. Əmək haqqı da getdikcə ehtiyaclarınıza uyğun gəlir. Yəni sərfəli kapital yatırımı barədə düşünsəniz, pis olmaz, böyük bir sərmayə planlaşdırırsınızsa, bu müddət ərzində bundan çəkinməyiniz tövsiyə olunur. Bu ay uzun müddətli layihələrlə məşğul olmalı və fırıldaqlı təkliflərə uymamalısınız. Partnyorlarınıza təzyiq göstərməyin. Qələbə çalacaqsınız, amma müvəqqəti qələbə. Sizə eynilə cavab verə bilərlər. Detallara həddindən artıq diqqət yetirin, ayrıca heç bir maliyyə əməliyyatı etməsəniz sizin üçün daha yaxşı olacaqdır. Bu ay sizin üçün meditasiya və mənəvi təmizlənmə ilə yadda qalacaq.
Ayın əvvəllərində başqalarını asanlıqla əsəbləşdirə bilərsiniz. Bu da ona gətirib çıxaracaq ki, bütün asudə vaxtınızı tək başına keçirməli olacaqsınız. Sözsüz ki, bu da təbii haldır. Bu ay özünüzə vaxt ayırmağı unutmayın, qəlbinizin səsini dinləyin və rahatlayın. Şəxsi həyatda şərtlər normal olacaq. Ayın əvvəlində ailənizlə birlikdə bir sosial tədbirdə iştirak etmək şansı əldə edə bilərsiniz. Eyni zamanda ayın ortalarında həyat yoldaşınızın həyatında bir qədər geriləmə mümkündür. Lakin səhhəti tezliklə yaxşılaşacaq. Sağlamlığınıza gəldikdə hansısa bir xəstəlikdən əziyyət çəkirsinizsə, özünüzə daha çox qulluq etməyiniz tövsiyə olunur. Əkizlər, bu ay sizin üçün çox uğurlu olacaq. Bu dövrdə özünüzə inamınız artacaq və işinizi tam həvəslə tamamlayacaqsınız. Pul məsələsində bu dəfə yaxşı nəticələr verəcəkdir. Maddi səylərinizdə uğur qazana bilərsiniz. Bu dövrdə əmlakla əlaqəli böyük bir fayda da ola bilər. İşdən danışarkən bu dəfə paltar, taxıl, qızıl və gümüş işləyən insanlar üçün çox faydalı olacaq. Çox güman ki, gözlənilən nəticələr əldə edəcəksiniz. Əkizlər evdəkilərlə barışıblar və yenidən sakit ailə sevinci içərisindədirlər. Tərki dünya subaylar isə işıqlı gələcək qurmaq üçün hələ çox çalışmalıdırlar. Çətini qərara gəlməkdir. Sonradan orada-burada ümid işartlarını görmək çətin olmayacaqdır. Unutmayın ki, romantik hisslər gür elektrik işığında deyil, şam işığında yaranır. Sizə elə gəlir ki, zaman irəliləmir. Yeniliklər nə karyerada, nə də şəxsi həyatda gözə dəymir. Bu ay yeni işlərə başlamayın, ən azından peşəkar sahədə. Bir-birindən fərqli iki iş, eyni zamanda bir-birinə qarşı olan iki insan arasında qalacaqsınız. İstənilən addımınız nəticəsiz qalacaq. Bilik labirintlərində dolaşıb nüfuzlu diplomlarla hamını qarşınızda diz çökdürmək üçün müvəqqəti sakitlikdən istifadə edin. Ayın ilk yarısında rəhbərlərinizdən yeni imkanlar əldə etməyiniz mümkündür. Bu, yeni perspektivlər açmağı vəd edir. Ancaq diqqətli olun və pulunuzu boş yerə xərcləməyin. Bu, gələcəkdə pul çatışmazlığına səbəb ola bilər. Daha gözəl günlər ümidi ilə özünüzü hədiyələrlə, məsələn, yeni avtomobil və ya mənzillə ovundurun, digər tərəfdən işləyən insanlar üçün irəliləmə yolu da aça bilər, xüsusən dövlət işlərində işləyənlər daha yüksək vəzifə ala bilərlər. Şəxsi həyatdan danışmaq ayın başlanğıcı sizin üçün uyğun olmayacaq. Bu müddət ərzində evinizdə pulla bağlı bir mübahisə ola bilər, amma tezliklə məsələ həll ediləcək və evinizdə dinc bir atmosfer olacaq. Fevral sizin üçün pozitivlərlə dolu və təsirli ay olacaq. Ayın əvvəlində adətən olduğunuzdan daha ayıq və daha bacarıqlı olacaqsınız. Ona görə də ətrafdakıların təəccübünü görəndə çaşmayın. Fevralın ortalarında siz seçim qarşısında dura bilərsiniz. Qərar qəbul edən zaman həqiqətən nə istədiyiniz barədə unutmayın. Özünüzü aldatmayın, görəcəksiniz ki, seçiminiz hisslərinizi əks etdirir. Siz buna görə sonradan özünüzə təşəkkür də edəcəksiniz, valideynlərin səhhəti yaxşı olacaq və onların tam dəstəyini alacaqsınız. Sağlamlığınıza gəldikdə siqaret və spirt kimi pis vərdişlərdən uzaq olmağınız tövsiyə olunur. Xərçəng. Ediləcək ilk şey sizin üçün işləməkdir, amma bu dəfə iş ortaqlığı ilə məşğul olan insanlar üçün çox yaxşı olacaq. Bu müddət ərzində böyük maliyyə faydaları əldə edə bilərsiniz. Yeni bir işə başlamağı planlaşdırırsınızsa, bu dövrdə uğur qazana bilərsiniz. Həm də maddi problemləriniz də həll ediləcəkdir. Xərçənglərin ailəsində bəzən narazılıqlar olur. Lakin münaqişənin nə zaman və nə üçün ortaya çıxdığı barədə düşünməklə, hər şeyin bir stəkan sudakı tufan kimi boş məsələ olduğunu başa düşməklə bütün mübahisələri yoluna qoya bilərsiniz. Bir-birinizə çiçək və kompliment yağışı yağdırın. Onda hər şey ələ olacaqdır. Subaylar isə keçmiş uğursuzluqların girdabından çıxa bilmirlər. Kədəri yaxına buraxmayın. Bu bürc nümayəndələrinin işində liderlər və ya ortaqlar ilə anlaşılmazlıqlar və mübahisələr mümkündür. Bu, maddi rifahınıza kifayət qədər zərər verə bilər. Buna görə də mövqeyinizi, pulunuzu və həmkarlarınızla normal münasibətlərinizi qorumaq üçün hisslərinizi cilovlamağa çalışın. Bu ay sizin ən yaxın dostunuz soyuqqanlı və sağlam düşüncə olacaq, sevginizə namizəd olanlar sizi əla əhvalda görməlidirlər. Əla işçi sayılırsınız.
Lakin bank hesablarınıza dikkat yetirmelisiniz. Fevralda pozitif değişiklikler baş verecek. Onlar tez zamanda yerine yetecek. Olabilsin size uğurlu layihaya rehberlik etmeyi teklif edecekler. Bu ay il ərzində görebilmediklerinizi edeceksiniz. Uğur sizi ilin sonuna kadar izleyecek. Hesabınızdaki pullar yeni maşın almak için sizden daha qənaətçil olmağı tələb edir. Zähmətlerinin uyğun neticelerini almak ihtimali yüksektir. Eğer bu yaxınlarda işe koşulmuşsunuzsa, onda bu müddət ərzində en yaxşısını verebileceksiniz ve yaşlılarınız da zähmətinizi nəzərə alacaklar. Şəxsi həyat haqqında danışarkən bu ay həyat yoldaşınızla kifayət qədər vaxt keçirmək fürsəti əldə edəcəksiniz. Ayın əvvəllərində emosional sarsıntılar dənizinə baş vuracaqsınız, bu da sizi qorxuda və çaşdıra bilər. Amma narahat olmayın, bu çox davam etməyəcək. Fevralın ikinci yarısı daha sakit və dinc keçəcək. Ayın ortalarında həyatınızı zəhərləyən hər şeyin təmizlik işlərini aparacaqsınız. Həmişə intuisiyanıza etibar edin və hisslərinizi biruzə verin ki, yüngülləşəsiniz, bu dövrdə aranızdakı bütün acılıqların öhdəsindən gəlmək olar. Sevgilinizdən xoş xəbərlər də ala bilərsiniz. Bir müddətdir valideynlərin sağlamlığı yaxşı deyilsə, bu müddət ərzində narahatlığınız arta bilər. Sən onlara daha çox qulluq etsən yaxşıdır. Şir Cazibədar şəxsiyyətiniz əsasında bu dövrdə yaxşı bir uğur əldə edə bilərsiniz, xüsusən kariyera vəziyyətində gözlənildiyi kimi nəticə əldə etmək ehtimalı çoxdur. Bu ay iş adamları üçün yaxşı olmayacaq. Bu dövrdə maddi itkilərə məruz qala bilərsiniz. Dəmir alveri ilə məşğul olsanız, böyük iqtisadi sövdələşmələr edərkən diqqətli olun. Ayrıca, atanızın işi ilə əlaqəli olsanız, ilk növbədə onun danışıqlarına üstünlük verin. Hər hansı bir vacib mövzuda onun məsləhətini götürün. Şirlərin ailəvi nümayəndələri kənar mübahisələrdən uzaq olub bir-birlərini dəstəkləməyə çalışırlar. Subayları isə xoş sürpriz gözləyir. Lakin bu münasibətlərin uzunmüddətli və sabit olması yalnız sizdən asılı olacaqdır. İşdə sizi layiqincə qiymətləndirirlər. Çiyninizə həddindən artıq yük götürməyin. Yaxşı olar, bank hesablarınızı nəzarətdə saxlayasınız. Əndişələnəcək heç nə yoxdur, yalnız ehtiyatı əldən verməməlisiniz. Pul baxımından bu zamanın sizin üçün yaxşı olacağı ehtimalı böyükdür. Bu dövrdə həzz alma imkanları artıra bilər. Şəxsi həyat haqqında danışarkən böyük qardaşınızla yaxşı münasibətlər qurmağa çalışın. Şirlər üçün fevral böyük alış-verişlər etmək və ya pul yatırmaq üçün əlverişli bir ay olacaq. Fevraldakı xoşa gəlməzliklər şəxsi münasibətlər üzündən baş verəcək. Uğur qazanmaq üçün sizdən mümkünsüz addımlar tələb edəcəklər. Şirlər onlardan narazı qalınmasını sevmirlər. Çoxları özünü ətrafdakıların fikri üçün yoracaq. Bundan yaxşı heç nə alınmayacaq. Hər şeyi öz ağlınızla edin. Münasibətlərin əksəriyyətində əsas problem egonuzla bağlıdır. Bu ay xudbinliyinizi unuda və vəziyyəti düzgün qiymətləndirə bilərsiniz. Özünüzə xatırlatmağa dəyər ki, egonuz sizin üçün heç də həmişə nəyin yaxşı olduğuna düzgün qərar vermir. Hədsiz cəsarət və cürətiniz sizi adamlardan itələyə bilər. Ümumilikdə fevral ayı yeni bacarıqların öyrənilməsinə şərait yaradacaq. Riskə getməkdən çəkinməyin, çünki bəxtiniz hər an sizi müşayiət edəcək. Bu ay aktiv şəkildə pul qazanmağın əlavə yollarını axtarmağa da başlaya bilərsiniz. Uğur qazanmağınız tamamilə mümkündür. Cəsarətli olun, gərginlik ayın sonunda qaynana tərəfdən mümkündür. Belə vəziyyətlərdə həvəsdən çox şuurla hərəkət etməlisiniz. Sağlamlığınıza gəlincə bu zaman xroniki xəstəlik ortaya çıxa bilər. Sağlamlığınıza tam qayğı göstərmək daha yaxşı olar. Qız Davamlı səylərə baxmayaraq gözlənildiyi kimi nəticələrin olmaması səbəbindən inamınız zəifləyə bilər. Lakin belə şeylərdən çəkinməyiniz tövsiyə olunur. Səbirlə çalışmalı və tam pozitivliklə irəliləməlisən. Bütün problemləriniz vaxtı gələndə həll olunacaq. İş cəbhəsində sizin üçün çox vacib olacaq, xüsusən iş yerində olanlar üçün məsuliyyətlər bir qədər arta bilər, bu səbəbdən çox aktiv olmalısınız. Bu müddət ərzində yaxşı bir şans da əldə edə bilərsiniz. Qızlar evdə hakimiyyəti ələ almışlar.
Düz deyirlər, çünki həyat yoldaşlarının yaxşı bələdçiyə ehtiyacları vardır. İslah edilməz subayları macera eşqi alışıb yandırır. Doğrudur, hələlik əyləncəli sərgüzəştlər ümidilə ümumdünya şəbəkəsində dolaşırlar. İşdə nümayiş etdirdiyiniz yüksək fəallıq rəhbərlik tərəfindən təqdir olunur. Xarici ölkədə staj keçmə və ya vəzifənizin artırılması istisna deyildir. Həmkarların sizə qarşı daha diqqətli və nəzakətli davranmaları statusunuzun artmasının göstəricisidir. Xəyalınız göylərdə uçarkən büdcəni idarə etmək asan məsələ olmayacaqdır. Daşınmaz əmlak sahibi olmaq arzunuz vaxt keçdikcə daha da şiddətlənir. Nə vaxtsa etdiyiniz yaxşılığın cavabını bu ay alacaqsınız. Bu, gözlənilməz və xoş olacaq. Sizi bəyənən insan tərəfindən iş təklifi alacaqsınız. Yaxınlarınız isə narazı olacaqlar. Nə qərar versəniz, peşman olacaqsınız. Hər halda uzun müddətli çətinliklər gözlənilir. Amma həyəcanlanmayın, hər şey düzələcək. Bir yerdə dayanmayın, yeni layihələrdə inamla iştirak edin. Bəzi qızlar daha maraqlı bir şey kəşf edərək fəaliyyət sahəsini tamamilə dəyişdirə bilərlər. Bu vəziyyətdə astroloqlar planlarınıza diqqətlə baxmağı məsləhət görürlər. Bu fürsətdən istifadə etsəniz, böyük bir inkişafa nail ola bilərsiniz. Fevral sizin üçün yeni və cəlbedici hadisələrlə yadda qalacaq. Ayın əvvəlində taleyinizdə bir neçə gözlənilməz döngələr sizi gözləyir. Onlardan maksimum dərəcədə istifadə edin. Gələcəyin sizə hansı sürprizlər hazırlamasından qorxmayın, indiyə fokuslanın. Əgər həyatın gətirdiyi dəyişiklikləri qəbul etməyi bacarsanız, onda özünüz üçün xeyirli sürprizlər qazana bilərsiniz. Lüks əşyalarla ticarət edən yerli insanlar gözəl qazanc əldə edə bilərlər. Digər tərəfdən, dəftərxana ləvazimatı ilə məşğul olan insanlar da yaxşı maddi fayda əldə edə bilərlər. Şəxsi həyatdan danışmaq, bacı-qardaşlarla münasibətlər yaxşı olacaq. Bu müddət ərzində qardaş və ya bacı üçün yaxşı bir evlilik təklifi gələ bilər. Sağlamlıq baxımından qarışacağınız zamandır. Tərəzi. Bu ay çətinliklərlə üzləşməli ola bilərsiniz. Çətin anlarda səbr və cəsarətlə çalışmaq daha yaxşı olar, əks halda problemləriniz arta bilər. Əvvəlcə işinizdən danışın, işi görsəniz, çox çalışmanıza baxmayaraq irəliləməyinizi ala bilməməyinizə görə çox məyus olacaqsınız. Digər tərəfdən işi dəyişdirməyi düşünürsənsə, bu zaman onun üçün əlverişlidir. Tərəzilər evlərini deyil, ailə münasibətlərini təmir edirlər. Təhlükə doğuran bütün mövzular müzakirə edilmiş, problemlər həll edilmişdir. Tarazlı münasibətlər arzusunda olanlar filosofluq edir, ömürgün yoldaşlığına mümkün namizəddən nə istədiklərini başa düşməyə çalışırlar. Shakespeare dərinliyi tələb edən bu məsələni çözərkən qarşınıza çıxan ilk adamın qucağına düşə bilərsiniz. İşdə vəziyyət gərgindir. Lakin bu ümumi xaosda soyuqqanlılığınızı itirmişsiniz. Dəliqanlı xarakteriniz gözlənilməz və tamamilə lazımsız xərclərə səbəb ola bilər. Buna görə də bir işə pul qoymazdan əvvəl emosiyalarınıza deyil, ağlınıza etibar edin, başqa sözlə bir neçə dəfə təkrar-təkrar düşünün. Bu halda həm də tərəfdaşlarla və ya rəhbərliklə kiçik problemlər asanlıqla həll edilə bilər, əsəblərinizi cansıxıcı iş toplantılarında korlamamaq üçün ailənizlə məşğul olmağa üstünlük verirsiniz, şərait sizi tələsdirəcək. Dost və yaxınlarınızın köməkliyi ilə maddi vəziyyətiniz düzələcək. Fevral ayı sizin üçün informativ keçəcək. Maceralı səfərlər gözlənilir. Bank hesabınızı da ehtiyatla idarə etməlisiniz, tezliklə əllərinizdə yaxşı bir şans ola bilər. Bu ay iş adamları üçün orta olacaq. Bu müddət ərzində böyük bir qazanc əldə etməyəcəksiniz, ancaq heç bir zərər görməyəcəksiniz. Şəxsi həyat haqqında danışarkən həyat yoldaşınızla yaxşı münasibət quracaqsınız. Fevral ayı sizin üçün çox zəngin olacaq. Bütün romantikanı, xoşbəxtliyi və kədəri bu bir ayda yaşayacaqsınız. Həyata çox ciddi yanaşmamağa çalışın ki, çünki o hüzünlü ətalət deyil, gülməli bir maceradır. Bunu qəbul edə bilsəniz, ayın ortalarında özünüzə gələcək və özünüzü daha inamlı hiss edəcəksiniz. Ayın sonunda sevgiliniz böyük uğurlar qazana bilər. Bu dəfə sağlamlıq baxımından sizin üçün uyğun olmayacaq.
Bu dövrdə sağlamlığınızın kəskin şəkildə azalması ehtimalı var. Sizə gəldikdə sağlamlığa çox etinasız yanaşmayın. Yalnız sağlam qalmaqla həyatda irəliləyə biləcəksiniz. Əqrəb. Bu ay sizə böyük rahatlıq gətirəcəkdir. Həyatınızda uzun müddətdir hər hansı bir problem varsa, bu problem bu dövrdə bitəcəkdir. Zehni olaraq özünüzü kifayət qədər güclü tapacaqsınız və eyni zamanda vacib vəzifələrinizə konsentrə ola biləcəksiniz. Ofis içində tapşırıqlarınızı zəhmət və şəffaflıqla tamamlaya biləcəksiniz. Bu dövrdə qısa bir iş gəzintisi də mümkündür. Neftlə əlaqəli bir iş görürsünüzsə, bu müddət ərzində gözlənildiyi kimi nəticə əldə etmək ehtimalı böyükdür. Ayın ortası otel və ya restoran biznesi ilə əlaqəli iş adamları üçün çox faydalı olacaq. Kəməndə düşmüş əqrəblər həyat yoldaşlarına tez-tez bu sualı verirlər. Məni başa düşürsənmi? Bu o deməkdir ki, güzəştli qiymətlərin barbar bağırdığı bir vaxtda könlünüzdən sərfəli bazarlıq etmək keçir. Tənha səyyahlar uzun sürən əzab verici məhəbbət hekayəsini bitirmək üzrədirlər. Əqrəblər bu ayın ikinci yarısında əhəmiyyətli bir alış-veriş vəd edir. Narahat düşüncələr və şübhələr sizi bürüyə bilər, amma dərhal onları bir kənara tullayın, əks halda özünüzə əzab verəcəksiniz. Əsas odur ki, səhvlərinizdən nəticə çıxarmaq və yeni həyata başlamaq əzminizi itirməyəsiniz. İşdə səmərəli saydığınız layihə uğrunda mübarizə aparırsınız. Bu ay şəxsi keyfiyyətlərinizə görə, xarici cazibə, tərbiyəyə görə uğur əldə edəcəksiniz. Spontan və ya düşünülmüş qərar qəbul edəcəksiniz. Özünüzü yormayın, əks halda diqqətsiz olacaq, nə ağıl, nə də intuisiyanızı işə sala biləcəksiniz. Bu ay ən böyük təsəlliniz sabit büdcəniz olacaqdır. Şəxsi həyatdan danışarkən bu müddətdə evinizdə bir barış mühiti yaşanacaq. Valideyn sevgisi və dəstəyi alacaqsınız, bu ay problemlərin həllinə həsr olunacaq və siz vəziyyətdən çıxış yolu tapacaqsınız. Fevralın birinci yarısında çətinliklər hiss edə bilərsiniz. Bu çətinliklər sizi yaxşı günlərə doğru aparan vasitə olacaq. Nə düşündüyünüzü ürəyinizdə saxlamayın, söyləyin. Sizi narahat edən hər şeyi yaxınlarınızla müzakirə edin. Onda siz də yüngüllük hiss edəcəksiniz. Ayın sonunda böyük qardaşınızın köməyi ilə böyük maliyyə faydaları da əldə edə bilərsiniz. Bu dəfə sağlamlıq baxımından sizin üçün daha yaxşı olacaq. Oxatan. Bir tələbə olsanız, təhsilinizə tam diqqət yetirməyiniz tövsiyə olunur. Dəyərli vaxtınızı burada və orada boş yerə sərf etməyin, əks halda əlləriniz yalnız önümüzdəki zamanlarda peşmançılıq hissi keçirəcəkdir. Bu zaman işləyən insanlar üçün çox vacib olacaq. Bu müddət ərzində daha çox iş yükünüz olacaq və müdiriniz də yaxşı performans göstərməyinizi gözləyəcək. Onları məyus etməsəniz və ən yaxşısını verməyə çalışsanız, o xatanlar bütünlüklə həyat yoldaşlarının dəstəyinə ümid bağlaya bilərlər. Münasibətləriniz bir-birinizi ilk baxışdan anladığınız yeni mərhələyə qədəm qoyur. Bu arada odlu alovlu olduğu qədər məkli ehtiras subaylara pusku quracaqdır. Özünüz də hiss etmədən qısqanc adama çevrilə bilərsiniz. Nəyinizə lazımdır? İşləriniz ağırlaşdıqca siz onların öhdəsindən daha məharətlə gəlirsiniz. Rəhbərlik sizə heyrandır. Lakin incəsənətlə məşğul olanları daha böyük uğur gözləyir. Maliyyə vəziyyətiniz riskli, lakin cəlbedici əməliyyatlara girişməyə imkan verir. Digər tərəfdən işsiz və iş axtarırsınızsa, səylərinizi sürətləndirməlisiniz. Tezliklə probleminiz həll olunacaq. İş adamları ortada maliyyə böhranı ilə qarşılaşa bilərlər. Bir çox vacib tapşırıqlarınız ortada qala bilər. O xatanlar üçün bir çox parlaq hadisələr vəd edir. Uğurlu olacaqsınız və maddi vəziyyətinizi də yaxşılaşdıra biləcəksiniz. Ulduzlar hədəflərinizə çatmağınızda, əhəmiyyətli işgüzar əlaqələr qurmağınızda kömək edəcəklər. İşdə sizi uğurlar gözləyir. Şəxsi həyatınızdan danışarkən bu müddətdə evinizdə bir şəmsiyyə olacaq. Fevralın əvvəlində özünüzü dünyanın zirvəsində hiss edəcəksiniz və insanlar bunu mütləq görəcəklər. Məişət məsələlərinin həlli bu ay uğurla nəticələnəcək, xüsusilə problemə əsaslı və müqayisəli formada yanaşsanız. Bu ayda səfərlər sizdə razılıq yaradacaq. Düzdür, hansısa işləri intuisiyanıza güvənərək ayaqüstü görəcəksiniz, özünüzü inamlı hiss edəcək və heç vaxt olmadığınız qədər cəlbedici olacaqsınız. Odur ki, şansları əldən verməyin.
Bundan əlavə həyata fərqli baxış bucağından baxmaq üçün yeni və bilmədiyiniz yerləri kəşf edəcəksiniz. Ayın sonu yaxşı xəbərlər vəd edir, onlara hazır olun, evinizin atmosferinin çox vaxt stresli olacağı gözlənilir. Belə bir vəziyyətdə danışmağınıza xüsusi qayğı göstərməyiniz tövsiyə olunur. Kədərli sözləriniz yaxınlarınızın hisslərinə zərər verə bilər. Sağlamlıqdan danışarkən bu dövrdə böyük bir problem olmayacaqdır. Oğlaq. İşləyən insanlar üçün iş yerinizdə bir dəyişiklik ola bilər. Dövlət və ya özəl işlərlə məşğul olan insanlar, bu müddət ərzində köçürməyiniz üçün çox böyük bir ehtimal var, pozitiv qalaraq bu cür dəyişiklikləri qəbul etməlisiniz. İş adamları üçün də qazanc vəziyyəti yaradılır. Bu müddət ərzində yaxın zamanda yaxşı nəticələr əldə etməsi gözlənilən böyük iqtisadi əməliyyatlar edə bilərsiniz. Oğlaqlar istənilən vəziyyətdə ümumi dil tapırlar. Bax, əsl ailə idilliyası da elə budur. Tənha dənizçilər, nəhayət, ciddi münasibətlər qurmaq barədə düşünürlər. Bu aralar məhrəm insana rast gəlmək şansınız yüksəkdir. İşdə möhtəşəm və sarsılmazsınız. İxtisas artırma kurslarına yazılmaq üçün əlverişli məqamdır. Bu, həm kariyeranız, həm də bədxahlarınızın ağzına kilit vurmaq baxımından faydalıdır. Bu bürcün nümayəndələri duyğularını cilovlamağa və əsəblərini daha az göstərməyə çalışmalıdırlar. Eyni zamanda təhlükəsiz bir səyahətə investisiya qoya bilərsiniz. Bunun sayəsində yaxşı bir istirahət imkanı qazanacaqsınız və sonradan tam güclə işə başlayacaqsınız. Bürcün bəzi nümayəndələrinə maraqlı bir layihədə iştirak təklif oluna bilər, üstəlik, bank hesabınız da yaxın perspektivdə vəziyyətinizin qənaətbəxş olduğunu göstərir. Ayın ortalarında özünüzü biraz fərqli hiss edə bilərsiniz. Ancaq bu vaxt sizin üçün çox vacib olduğundan çəkinməyiniz tövsiyə olunur. Buna görə çox çalışırsınız və əlinizdən gələni etməyə çalışırsınız. Maddi vəziyyətiniz yaxşı olacaq. Fevral sizin üçün fırtınalı başlayacaq. Bu ay kənara çəkilərək hadisələrin inkişafını kənardan müşahidə edəcəksiniz. Bu o demək deyil ki, ümumiyyətlə heç nə etməyəcəksiniz. Yeni tanışlarınızla əlaqələr bu ay uğurlu alınacaq. Ayın ortalarında tamamilə əhatənizdə yeni birini görəcəksiniz, ona xüsusi diqqət yetirin. Bu adama qarşı münasibətiniz tam dəyişə bilər, sadəcə öz intuisiyanıza arxayın olun. Uğura doğru yolda sizə mani olan məsuliyyətsiz adamlardan uzaq durun. Bu ay planlar qurmayın, bütün diqqətimizi burada və indi baş verən spontan həyata yönləndirin, ev şəraitini satın almağa sərf edə bilərsiniz. Yalnız bu deyil, ayın ortalarında köhnə borclardan da qurtula bilərsiniz. Evinizin atmosferi xoş olacaq və yaxınlarınızla münasibətiniz də möhkəm olacaq. Sağlamlığınızdan bəhs edərkən bu müddətdə pəhrizdə səhlənkar olmamağınız tövsiyə olunur. Mədə problemi ola bilər. Dolça. Bu ay işləyən insanlar üçün enişli yoxuşlu keçəcək. Bu müddətdə vaxta daha çox baxmağınız tövsiyə olunur, xüsusən ofisə gec çatma vərdişiniz varsa, o zaman vərdişinizi ən qısa müddətdə inkişaf etdirməlisiniz, əks təqdirdə böyük problemlərlə üzləşə bilərsiniz. Bunun xaricində yaşlılarınız ən kiçik səhvinizdə belə sizinlə ciddi şəkildə məşğul ola bilərlər. Çox təzyiq və stres hiss etməyiniz mümkündür. Dolçalar həyat yoldaşları ilə birlikdə səyahətə çıxmağı planlaşdırır, bunun üçün yalnız əlverişli məqam yaxalamağı düşünürlər. Subaylar yeni il gecəsində ailə qurmayacaqlarına söz vermişlər. Hələlik müxtəlif ünsiyyət kanallarından zövq alırlar. İşinizə bağlı olmağınız öz bəhrəsini verir. Yanlış yolda olduğunuzu hiss edirsinizsə, bir müddət dayanın. Rahatlanın, yenidən başlayın və nəyə ehtiyacınız olduğuna qərar verin. Bəlkə fəaliyyət sahənizi dəyişdirməlisiniz və ya kariyera pilləkənləri ilə irəliləməyə başlamalısınız. Bu halda maddi vəziyyətinizi yaxşılaşdıra bilərsiniz. Dəyişikliyə can atmalısınız, bank hesablarınız hər gün daha çox ürəyinizi sindirir. Bu dövrdə iş adamları yaxşı qazanc əldə edə bilərlər. Tərəfdaşlıqda hər hansı bir yeni işə başlamağı planlaşdırırsınızsa, ayın sonunda planınız irəliləyə bilər. Eyni zamanda maddi problemləriniz də həll olunma ehtimalı var, şəxsi həyatınızda xoşbəxtlik və əminamanlıq olacaq. Atanızla münasibətiniz möhkəm olacaq. Ayın əvvəlində ideya orijinallığınız sizi yaxşı mənada təəccübləndirəcək. Fevral sizin üçün gərgin zehni iş ayı olacaq.
Bu ay dolçalar ciddi çerçivelerle məhdudlaşacaklar. Bir fəaliyyət növü ilə məşğul olacaqsınız, bu zaman həyatı dərk etməniz genişlənəcək və situasiyanı kompleks şəkildə qiymətləndirəcəksiniz. Bu, yaxşılığa doğrudur. Fikrinizi əsas məqsədləriniz üzərində cəmləşdirə biləcəksiniz, ağlınıza çoxlu yeni ideya və fikirlər gələcək, odur ki, onların hər birini qeyd edin ki, sonradan hansısa yadınızdan çıxmasın. Bu ay başınız işə o qədər qarışacaq ki, əyləncə üçün vaxt tapmayacaqsınız. İş və istirahəti balanslaşdırmağa çalışın ki, dincəlməyə və planları həyata keçirməyə də vaxt qalsın, verdiyiniz hər qərarda onların dəstəyini alacaqsınız. Sağlamlıqdan danışarkən bu müddətdə dişlərlə əlaqəli bir probleminiz ola bilər. Təmizliklə məşğul olsanız yaxşıdır. Balıqlar. Yaxşı nəticələr verəcəyini sübut edəcəkdir. Şəxsi və ya peşə həyatı bu dövrdə böyük problemlərinizi həll edə bilər. Əvvəlcə işiniz barədə danışın, işi görsəniz, deməli bu müddət ərzində irəliləməyinizin güclü bir ehtimalı var, maaşınız daha yüksək bir vəzifəyə çatdıqdan sonra da arta bilər. Digər tərəfdən, həmkarlarınızla mübahisələrdən çəkinməyiniz də tövsiyə olunur. Bu cür şeylər zəhmətinizə zərər verə bilər, balıqların ailəsində hər kəsin bir fikri var, bu əslində çox yaxşı bir şeydir. Siz ikiniz də bir məsələnin müzakirəsini bitirməmiş, ikincisinə keçməyə həmişə razısınız. Subayların istər yüngül könül əyləncəsi olsun, istərsə də əsl məhəbbət macərası bütün arzuları həyata keçir. İşdə yeni il üçün ürəyinizdə tutduğunuz üç arzu, kariyera irəliləyişi, əmək haqqının artırılması və sözdə tərif həyata keçmək üzrədir. Bu ay sizin çox işiniz olacaq. Bürcün bəzi nümayəndələri toparlanmalı olacaqlar. Eyni zamanda gələcək üçün planlar qurmalısınız. Yeni bir layihə də mümkündür, ancaq güclü tərəflərinizi düzgün qiymətləndirməyə çalışın. Pul xərcləyərkən diqqətli olun. Bədxərclik sonradan maliyyə boşluqlarına gətirib çıxara bilər, ən başlıcası isə bankda sizi xoş xəbərlər gözləyir. Son vaxtlar bərk-bərk sıxdığınız toqqanızı artıq bir balaca boşaltmaq olar. İş adamları iş qərarlarına diqqətlə yanaşmalıdırlar. Böyük mənfəət əldə etmək üçün tələsik bir qərar verməyin, əks halda mənfəət əvəzində zərər ola bilər. Şəxsi həyatınızdan danışmaq, xırda şeylərə əsəbləşmək vərdişiniz ev mühitini pisləşdirə bilər. Fevral ayı sizin üçün romantika ilə dolu olacaq. Bu ay xüsusilə balıq rəssamlar üçün uğurlu olacaq. Şedevr əsərlərin yaradılması gözlənilir. Balıqlar bu il fərasətli olacaq və kimi istəsələr, nəyə istəsələr inandıra biləcəklər. Düzdür, başınız qarışa və önəmli layihənin təhvil verilməsini unuda bilərsiniz. Əgər sevgiliniz varsa, yaxud yeni münasibətə başlamışsınızsa, bu ay sizi emosiya dalğaları gözləyir. Qarşı tərəfə onunla maraqlandığınızı və sizin üçün nə ifadə etdiyini göstərmək üçün münasibətlərə zaman ayırın. Bu ay karyerada sizi stressə salan bütün məsələləri təxirə sala, bütün diqqətinizi və hisslərinizi qarşı tərədə yönləndirə bilərsiniz. Bir müddət dincəlmək və romantika sferasında qalmaq vaxtı yetişib, bir tələbəsiniz və rəqabət imtihanına hazırlaşırsınızsa, bu zaman sizin üçün əlverişli olacaq. Sağlamlığınızdan danışsanız, sağlamlığınız hələ yaxşı deyilsə, bu müddətdə biraz da səhlənkarlıq etməməyiniz tövsiyə olunur.